Biz böyük xalqıq, biz 50 milyonluq xalqıq deyəndə çoxlarının kürkünə birə düşür, yuxusu qaçır. Kərkükdən, Türkmen elindən, Təbrizdən, Borsalıdan, Dərbənddən danışanda bizi düşmən obrazında görürlər. Amma biz xəyaldan və hansısa yalan üzərində qurulan uydurma tarixdən danışmırıq. Biz adını çəkdiyim tarixi yurt yerlərində indi də yaşayan soydaşlarımızın dili ilə danışırıq. Biz tarixdə mövcud olmuş böyük Azərbaycan xəritəsini gənclərimizə, gələcəyimizə göstərəndə narahat olurlar. Belələri içimizə də yox deyil. Amma fakt qarşısında hər kəsin dili qısadır. Bu dəfə isə sizə Qarabağda başlayıb Qarabağda bitən soydaşlarımızın ağrılı-acılı yolculuğundan danışacağıq. Bizim də yolumuz Qarabağadır. Əfqanistan əyalətlərindən biri olan Qarabağa. Qarabağın şərəfinə Qarabağ adlandırılan bu əyalət də Qarabağın taleyini yaşayıb. Müharibə, təcavüz bu Qarabağı da yerlə yeksan edib, insanlarını didərgin salıb. Eyni adlı Türk torpağı bizə kimliyimizi yada salır. Böyük Azərbaycanın xəritəsini siz də görün. Virtualda olsa, orada Qarabağın ətrini, soydaşlarımızın sorağını alaq. Əfqanistanın Qəzni vilayətinin 19 əyalətindən biri olan Qarabağ. Bu torpaqlarla bizi təkcə Qarabağ toponimi bağlamır. Vaxtı ilə bir imperiyanın tərkib hissəsi olmaqla eyni qanı daşıdığımız qardaşlarımızın yaşadığı yerlərdir bura. Dünyada türklərin yaşadığı bir çox yerlərdə Qarabağ toponiminə rast gəlmək mümkündür. Lakin indiki Əfqanistanın vilayətinin belə adlandırılması bilavasitə Azərbaycanın tərkib hissəsi olan Qarabağ və Qarabağlılarla bağlıdır. 18-ci əsrin əvvəllərində Nadir Şah Hindistana yürüyüş edir. Onsuz da türk tayfaların nəzarətində olan bu ərazilər şaha tabi olmaqdan imtina edirlər. Bu zaman Nadir Əfqanistana Qarabağdan 12 min türk tayfası köçürür. Bunlar içərisində Cavanşir, Şahsevən, Bayat, Şirvanlı, 32 və s. tayfalar da olur. Bura köçürməsi ona etibarlı dayaq yaradır. Öz doğma yurtlarını unutmayan Qarabağlılar buranın adını da Qarabağ qoyurlar. Nadir Şahın 1737-ci ildə Kabili tərk edərkən bura qoyduğu ehtiyat əskərlərin nəvələri Hirat və Kabildə yaşayan qızılbaş türkmənlərinin bugünkü sayı 400 min nəfərdir. 18-ci əsrin əvvəllərində Nadir Şahın Xorasandan gətirdiyi əfşar türklərinin sayı isə 10 min olduğu deyilir. Həmçinin Nadir Şah Azərbaycandan apardığı türkləri də əfşar türklərinin arasına qatmışdır. Ona görə də əfşar türklərinin danışığı da bizim danışığa olduqca yaxındır. 1835-39-cu illərdə Əfqan dövlətində Əmir Dost Məhəmməd hökmdar olur. Onun anası əslən Qarabağlı Zeynəb bəyim idi. Həmin vaxt Azərbaycan türklərinin siyasi və hərbi nüfuzu yüksəlir. 1839-da ingilislər Kabilə daxil olur. Qızılbaşların bir qismi ingilislərlə birlikdə vuruşurlar. Sonralar həmin qızılbaşlar Hindistanın Lahor vilayətində yerləşdirilir. Müzəffər Əli Xan Qızılbaş 1958-ci ilə Pakistanın 3-cü başnaziri olub. Əfqanistana qalan Azərbaycan türkləri də yüksək vəzifələrdə çalışıblar. 1795-ci ildə Kəşmir varisi olmuş Əmir Xan Cavanşirin tikdirdiyi Sirgah sarayı hələ də qalır. 1960-cı illərdə Əfqanistana yetmiş Sovet alimi Georgi Devec onların ana dillərinin qoruduğunu və Kabildəki türklərin öz dilini türk dili adlandırdıqlarını qeyd etmişdi. Onlarla bağlı yeganə məlumat isə 1876-cı ildə aiddir. Bu dövrdə 140 milli əhalinin 6500 nəfərini qızılbaş, yəni Azərbaycan türkü təşkil edirdi. Bu da təqribən əhalinin 3% deməkdir. Qəzni vilayətində Qarabağ bölgəsi vardır. Kabil yaxınlığında isə Qarabağ adlı bir rayon vardır. El arasında insanları etnik mədəni mənsubiyyəti ilə psixologiyası arasında əlaqəni təzahür edən bir deyim vardır. Qan çəkir. Orada yaşayan qızılbaşların bizə qanlarını çəkməsi də məhz budur. Hazırda çox ağır şəraitdə yaşayan soydaşlarımız digər türk tayfaları kimi assimilyasiyaya məruz qalmışdılar. Təhsilin olmaması dilin məişət şəraitində qalmasına və inkişafına mane olur. Bu insanlar danışığı ilə, davranışı ilə, düşünmə tərzi ilə, məişət, yeməyi, içməyi, təndiri, xalçası, üzərli yandırması, başlarına çalma örtməsi ilə təpədən dırnağa kimi Azərbaycanlıdırlar. Ən əsası isə 90-cı illərdə Qarabağa təcavüz olduğunu eşidəndə Sovet ordusu tərkibində onlara güllə atmağımıza rəğmən Qarabağdan Qarabağa könüllü olaraq 300 nəfər göndərən, Qarabağda 10 şəhid verən Qarabağlılardır. Sözün əsl mənasında, elə hər iki mənasında Qarabağlıdırlar. Onlar hələ də özlərini Azərbaycanlı sayır. Elə isə biz də onlarla maraqlanmalıyıq. Bu, Əfqanistan haqqında sonuncu videom deyil. Daha maraqlı məlumatlar üçün kanala abunə olub videolardan xəbərdar ola bilərsiniz. Sağ olun.